yaramaz şu saatte. Prokuror bir yalan, mahkemesi yalan, hamısı rüşvete satmış. Tahsili satılmış. Hiç neden 300 manata kadar bana borç yazdılar. Kanalımıza müraciət edən Şəki şəhər sakini Rəcəb Quluzadə bildirir ki, onun mənzilinə işıq idarəsi smart tipli sayğac quraşdırıb və üstəlik isə borcu olmadığı halda 300 manat ona borc yazıb. Şikayətçi deyir ki, 10 manat işıq pulu yüklədikdə 5 manat borca çıxır. O bununla bağlı ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticə görməyib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. İşıq bizdə hansı ki şəhərin qərb hissəsində yaşayırıq. Özel ev tikmişik, dövlətin əliyinə köməkliyi ilə. İki körpəm var alır, biri də əməliyyat olunur. Çatırıq, özü məni də çıxı bu, heç yaxın. İşləmişəm, bir işləmdən işsizdən daha. Vəziyyətim çox ağırdı, ailəm də ikinci qrup əlidir. Bu dövləti qanunla da ailəm dağıldı, babalar məndən ikim düşdü. Hər şeydən oldu, məhrum oldu. Dəfələrlə Meyvan xanımın prezidentin qəbuluna getdi. Heç nə əhəmiyyətsiz qaldı. Bir dənə Şəkidə Nazım İbrahimov kimi rəhbər ol, Allah ona ömür versin. Bir də o vaxt əlilərdə füzurlar yatarım. Hələ mən çıxsaq da qaldı. Bir də o çıxıcı rəbaşı çıxsaq da. Hələ mən 20-də o rəbaşı qəbulda getdi, çanacaq deyə bilməmişim. Prokuror bu yalan, məhkəməsi yalan, hamısı rüşvətə satılır. Təhsili satılmış. Heç nədən 300 manata qədər mənə borc yazdılar. Dəfələrlə gəldim bu yaxında. Şəki. Bu kartla olan smart kart sayfacım bu ev. 10 manatı ödeyirəm, 5 manatı qov borca çıxmalıdır. Neçə dəfələrlə 10 manatı ödeyirəm, 10 manatı çıxırlar, təzdən 5 manata görür. Mənim evimdə bir tokat dəncahı yoxdur. Heç nə yoxdur, bir dənə quru televizorum var, bir dənə də bədbaxalı dinləyim, bir dənə də şıx yandırıram. Ayrı bir şeyim yoxdur. Böyle bir zavodum yox, fabrikam yox, bir şeyim yox. Nə üçün bu dövlət bizə bir insan kimi qulaq asmır? Dəfələrlə yazmışam, məktublarım boş qalır. Bu ölkədən imtina edirəm, nifrət edirəm bu dövlətə, bu ölkəyə, bu vətənə. Lazım da öyle. Ay dövlət, ay İlham Əliyev, ay Mehriban xanım. Xahiş edirəm bizi, bu ölkədən deport edin. İstəmirəm da azadlıq deyirsiniz. Mən azad ölkəni istəmirəm. Bu azadlıq da öyle, bizim qolu bağlı quluq. Satılmışıq. Bizim üçün mən məhv edincə, bir bana çökə güllələ. Neyinsə bizi bəyə azadlaşam. Bundan öz olsa şərəf edirsiniz. Nə qədər belə məmurlar var, hamısını Allah lənət eləsin. Nifrət edirlər, ölüb yerə girsinlər. Qolundan da ilin qan gəlsin. Lazım da olsun, xarabə qalsın Azərbaycan, şıqıda qalsın da. 22 ildə oturduğum yerdə bütün qonşulara su kəsir, mənə kəsirməyib. 22 ildə mən odun ocaqla yaşayıram. Hər qışda mən 700 bal, 800 balda qədər odun ocaq aram ki, balalarım soğuklar qırmasın. Hansı ki, mən kimi insanların bədbaq balaları gedir şəhid olur. Lotu patronu latar, xaricə çəklər. Bu ölkədir mi? Bu ölkə mənə lazım da öyle. Qələt edirəm ki, mən Azərbaycan adını daşıyıram.